Salam. Məni normal eşidə bilirsiniz. Görüntü, səs, hər şey qaydasındadır. Yazın zəhmət olmasa. Aa, nə qədər bəlilər gəldi. Dostlar, nəsə texniki bir sıxıntı var idi. Ona görə belə gec oldu. Əslində, ikiye qalmışdan bəri biz bundan məşğuluq. Nəhayət ki, alındı. Xoş gördük hər birinizi. Bu nəsə maraqlı bir sistemdir. Birinci dəfədir ki, webinarninja.com bunun üzərindən seminar verirəm. Neçə nəfər var burada? Sayımızı görə bilirik. 149 yoxsa 49? Hı, 49 nəfər. Yaxşı. Mənim çıxışım İnsan dilinin altında gizlənib yazılır. İnşallah 149'a çatar. Dünən bilmirəm hansı şirkətin dəvəti ilə mən Zoom üzərindən seminar verirdim. Bu aralar o qədər çoxdu ki, adlarını yadımda saxlaya bilmirəm. Bəlkə də IB Club özü idi, bilmirəm. Axır ki, 267 nəfər orada qeydiyyatdan keçmişdi və bir hissəsi yerdə qaldı. Çünki Zoom bilirsiniz ki, ancaq 100 nəfəri qəbul edir. Mən şadam ki, bugün sizin qarşınızdayam. Ümid edirəm ki, xoşunuza gələcək qədər faydalı seminar olar. İnsan dilinin altında gizlənib. Əslində, bu mənə aid ifadə deyil. Bunu Həzrəti Əli deyib. Bir insan danışmayana qədər biz onun kimliyi haqqında heç bir təəssürata malik olmuruq. O danışır, öncə səsi, sonra sözləri, barəsində bir çox fikri demiş olur. Ona görə deyirlər ki, düşünmədən danışmağın cəzası sonradan düşünməyə məhkum olmaqdır. Mən yaxşı danışmaqla əlaqədar, natiqliklə bağlı çoxlu seminarlar vermişəm, təlimlər verməyə davam edirəm həmçinin və adətən suallar əsasında danışıram. Çünki əvvəlcə mən danışanda, axıra yaxın suallar gələndə bəzilərini cavabsız qoymağa məcbur qalıram. Ondan ötürü ki, vaxtım bitir. Mən təklif eləyirəm ki, siz suallarınızı yazasınız, elə onların əsasında danışım. O vaxta qədər bəzi məsələləri sizin diqqətinizə çatdırmaq istəyirəm. Hər kəs burada olan, olmayan, hansı peşənin sahibi olursa olsun, hər kəs istəyir ki, o danışanda diqqətlə qulaq assınlar. Yəqin siz tez-tez belə mənzərə ilə qarşılaşmısınız. Tutaq ki, bir məsələ müzakirə olunur, siz fikir bildirmək istəyirsiniz, sözünüzü deyirsiniz, amma heç bir reaksiya verilmir. Sanki siz danışmadınız. Sadəcə olaraq ən yaxşı halda bir neçə dəqiqə pauza verib dinləyirlər. Ondan sonra yenə də qaldıqları yerdən davam eləyirlər. Halbuki bizim arzuladığımız bu deyil. İstəyirik bizə diqqətlə qulaq assınlar və sözlərimiz o qədər dəyərli olsun ki, müzakirə elə mənim sözümdən davam eləsin. Bəzən insanlar dinləyənləri günahlandırırlar. O pis dinləyicidir, mənə qulaq asmır, etinasızdır, laqeyd adamdır və s. Mən sizə deyim ki, bir çox hallarda əslində problem bizdə olur. Biz yaxşı danışmırıq. O dəqiqə diqqət qazanmaq üçün nə etmək lazımdır? İndi mən sizə deyəcəm. Cavab hələ ki ümumidir, yaxşı danışmaq lazımdır. İndi bu yaxşını yavaş-yavaş xırdalayacağım. Gəlin öncə nə danışmaq məsələsinə vurğu eləyim. Ondan sonra necə danışmağa keçərəm. Bircə saniyə sizdən üzr istəyərək qapını örtəcəm. Bircə saniyə. Çevrəmizdə çoxlu sayda insan həqiqətən də düşünmədən danışır. Yeri gəldi, gəlmədi. Bunu hamınız eşitmisiniz. Susmaq qızıldır, danışmaq gümüşdür. Daha bahalı metal varkən biz niyə ucuzundan istifadə eləyək? Düzdür, gümüş yaxşıdır, yoxsa qızıl? Təbii ki, qızıl.
Biz yaxşı danışmağı ona görə öyrəndirik ki, nə vaxt ki mütləq danışmalıyıq, onda əla danışaq. Qalan hallarda susmaq lazımdır. Misal üçün, bəzi adamlar hansısa mövzu müzakirə olunarkən bildi bilmədi, mütləq söz xatirinə söz deyir. Ona görə onu eşitmirlər. Danışılanlardan daha fərqli faktınız varsa və o faktı müdafiə eləyəcək qədər özünüzə güvənirsinizsə, buyurun söyləyin, müzakirə vaxtı. Yox, natamam bilgiyə sahibsizsə və qarşınızdakılar sizdən sözün bütün mənalarında güclüdürlərsə, o zaman susmaq ən yaxşı variantdır. Çünki siz danışanda az məlumatlı olduğunuz dərhal bilinəcək. Susandaysa, onlar başa düşməyəcək ki, siz niyə sakit dayandınız. Qoyun müəmmalı qalsın. Fikir vermişsinizsə, qapalı geyinən insanlar başqalarını daha çox cəlb edirlər. Misal üçün, çadra taxan bir xanım haqqında düşünürlər. Görəsən, onun saçları nə rəngdədir? Ya da niqab taxıbsa, ümumiyyətlə, üzünün quruluşu necədir? Bədən quruluşu necədir? Dərisinin rəngi necədir? Belə suallar olur. Yəni, pis təəssürat, savadsız fikri yaratmaqdansa, susub müəmmalı qalmaq ən yaxşısıdır. Dil insanın başına bəla olur. Həmişə bəla olur. Yəqin eşitmişsiniz, deyir ki, dilim olasan. Niyə dedim axı? Söz quş kimidir. Əgər onu ağzınızdan çıxartdınızsa, uçub gedəcək. Tutub geri qaytarmaq mümkün deyil. Deyir, nə vaxta qədər ki, sən sözünü deməmsən, onun ağasısan, deyəndən sonra quluna çevrilirsən. Necə gəldi, harda gəldi və nə gəldi danışan adamlar davamlı olaraq ya üzr istəməyə məhkum olurlar, ya deyirlər ki, sən məni yanlış anladın, ya da ki, burada mənəm Bağdatda kör xəlifə söyləyərək insanları qıra-qıra gedirlər. Belə adamların çevrəsində gerçək dostların sayı barmaqla sayılacaq qədər az olur. Ola bilsin ki, onun sosial statusu, o cümlədən vəzifəsi, var dövləti, sahib olduğu imkanlar saxta dostların çevrəsində çoxalmasına səbəb olub. Söhbət gerçək dostdan gedir. Əgər sən bu məziyyətlərə sahib olmazdınsa, ətrafında nə qədər adam olardı? Başına bir iş gələrsə, nə qədər adam sənin arxanda dayanar, dalınca gələr, sənə dəstək verər, maddi, mənəvi? Bunlar hamısı önəmli məsələlərdir və biz dostlarımızı əslində elə dilimizlə qazanırıq. Köbutluq eləmək, fikrə gələni ağza gətirmək, yəni ağlına gələni ağzına gətirmək qəhrəmanlıq deyil. Mən tez-tez eşidirəm. Deyirlər, bilirsən, mən sözü düz adamın üzünə deyən biriyəm. Mənim heç kəsdən çəkinəcəyim yoxdur filan. Biz demirik ki, haqlı olduğun halda kimisə günahı alınan vəziyyətdə sən sus. Ya da biz demirik ki, adamın üzünə demə, ardınca danış. Söhbət ondan gedir ki, hər dediyin doğru olmalıdır, fəqət hər doğrunu hər yerdə deməyin özü doğru deyil. İnsanların, misal üçün, daha çox bu tip adamlar nələr eləyirlər? Kimdəsə özünə görə hesab edir ki, güya səhv edir, kimdəsə səhv tapır və birbaşa üzünə deyir. Öncə dönüb özünə baxmaq lazımdır. Mən bunu həmişə deyirəm, həmişə. Bir dön özünə bax. Sən çoxmu mükəmməlsən? Bu sözü ağzına alıb, dilinin altında gizlətməyib, aşkara çıxartdın, qarşı tərəfə dedin, bəs sən özün çoxmu mükəmməlsən? Onun bu çatışmayan tərəfi var. Səndə heç mi çatışmayan bir şey yoxdur? Yəqin dindən bunu eşitmişsiniz. Dini kitablar oxuyanlar bilir. Deyir ki, şəhadət barmağını birinə tuşladığın zaman diqqət elə, digər üç barmağın sənin özünü göstərir. Və bir də belə bir şey var. Nəinki dillə, hətta gözlə də qeybət eləmək mümkündür. Əgər siz birinə baxıb
başqa birini işarə eləyirsinizsə, yəni tutaq ki, belə bir hərəkət, əslində qeybət eləmiş olursunuz. Paltarını, danışığını, davranışığını, nəyinsə, hər nəyinsə işarə eləyib, qaş gözlə göstərirsiniz ki, sizin reaksiyanız nəsə müsbət deyil. Gördün nə dedi, gördün nə danışdı. Mənə görə, və bəlkə də elə sizin hamınız üçün bu belədir, mənə görə qeybət iyrənc bir şeydir. Və çevrəmdə qoşalaşıb, söhbət edən insanların əksəriyyəti, hətta hər 10 insandan 7-si qeybət eləyir. Başqa mövzu yoxdurmu? Nəyə görə biz ayrı şəxsləri müzakirəyə qoyuruq? Yenə deyirəm, geyimi, həyat tərzi, davranışı, işi, necə pul qazanır, bunun bizə aidiyyatı varmı? Əgər biz sözümüzlə, hərəkətimizlə o şəxsi getdiyi yanlış yoldan geri qaytara biləcəksə, nə gözəl. Deməli, dəyişdirməyə bacarırıqsa, birbaşa onun özü ilə ünsiyyətdə olmalıyıq. Bunu başqaları vasitəsi ilə elədiyimiz zaman yenə də qeybətə çevrilir. Yox, bilirik ki, bizim sözümüz sanki günbəzə daş atırsan, dank eləyib oradan aşağı düşür. Günbəz bilirsiniz, bu formada olur və orada daş qala bilməz. Sözünüzün kəsəri olmayacaqsa, hədəfə vurub məqsədinizə çatmayacaqsınızsa, o zaman susmaq yenə də ən yaxşısıdır. Başqaları neyinirsə özünə eləyir. O elə istəyir, elə gelinir. O, nə bilim, kim kimdən istəyir sevgili olsun, kim kim istəyir alsın, kim kim istəyir boşalsın, kim hansı vasitə ilə pul qazanır qazansın, halal, haram, bunların bizə heç bir aidiyyatı yoxdur. Yenə deyirəm, tutaq ki, o bizim ailə üzvümüzdür, canımız yanır. Axı, yanlış yoldadır. Yaxşı, o zaman dəyişdir. Dəyişdirə bilmirsənsə, müzakirə eləmə. Deyir ki, itham eləmə, çünki sən onun adını bilirsən, hekayəsini yox. Biz insanlar, bəzən insanların, yəni başqalarının hekayəsini bilmədən itham eləyirik. Görürsən, filan kəs filan şey elədi. Utanmır heç. Misal üçün, bir qadın, tutaq ki, iki uşağı ilə boşanıb, dul qadındır və günün birində başqası ilə evlənir. Başlayırlar itham eləməyə. Sən hardan bilirsən, o niyə evləndi? Bəlkə çox yaxşı insandır. Övladlarına və ona sahib çıxır, onu cəmiyyətin iyrənc və çirkin fikirlərindən, atdığı palçıqlarından dəhşət qoruyur. Ona bir qala düzəldir, ona bir yuva verir, isti ürək verir, qayğı verir. Bəlkə maddi ehtiyacı var idi. Gedib əxlaqsızlıq eləməkdənsə, başqa yollara düşməkdənsə, onun seçimi budur. O hesab edir ki, gedib qab yuya bilməz. Evlənsə yaxşıdır. Uşaqlarının gələcəyi üçün bu kişi daha münasib seçimdir. O belə hesab edir. Ya da görürsən, cəmi 2 aydır evlənmişdi, boşandı. Sənə nə? Bu onun seçimidir. Sən hardan bilirsən o 2 ay ərzində nələr yaşadı? İllah da 3 il o əziyyətə qatlaşmalıydı, sonra boşanmalıydı. Bəlkə o ən doğru qərarı verib. Bu qədər uzatmaqdansa yolun yarısından dönmək daha xeyirlidir deyərək bu addımı atıb. Biz bilmirik. Heç nə bilmirik. Ancaq özümüzü bilirik. Və bəzən heç özümüzü də bilmirik. Gerçək sözümdə, həqiqətən, insanlar o qədər boş bikar işlərlə məşğuldular bəzən. Dönüb özlərini bir analiz eləmirlər, durulmurlar, arınmırlar. Davamlı olaraq iş, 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 eyni söhbətlər, eyni hərəkətlər, eyni yerlər. İnsan bilirsiniz nə vaxt özünü dinləyir, məncə. Hər şeyi bir kənara atıb, həmişə olduğu məkandan uzaqlaşıb, tək başına qalanda. Bəlkə də bəziləriniz məni sosial şəbəkədən izləyirsiniz. Keçən il Facebook hesabımda mən bir canlı yayım açmışdım. Oğuz rayonunda, Yemişanlı kəndində mənim üçün bir ev tapmışdılar. Qohumlardan xahiş eləmişdim ki, o ev kifayət qədər təhlükəsiz olsun, sözün bütün mənalarında.
həm də əsil, sadə və köhnə kənd evi olsun. Belə bir evi tapmışdılar. Böyük bir fındıq bağı var idi, həmçinin başqa ağaçlar var idi. Toyuq ini vardı, it, pişik vardı. Həyətdə lobya, kartof, göyərti, pomidor, xiyar bunlar əkilmişdi. Meyvələrin hamısının üstündə ən azından yay alması var idi. Erkən yetişən fındıq var idi. Bağ çox böyük idi. Bağın hər tərəfində təbii ki, qonşular var idi. Və mənim üçün o evi tapan yaxın qohumum qonşuları da tanıyırdı. Hamısından xahiş eləmişdi ki, gecə mənə göz qulaq olsunlar. Həyətdə də it var idi. Bir hənirti olarsa, həli ki, səslənəcəkdi. Yəni, gecə qorxmurdum. Gündüz isə səhərdən axşama qədər Sübh tezdən dururdum, yalın ayaqla otun üstündə gəzirdim. Sonra uzanırdım otduqda. Başlıq kitab oxuyurdum. Sonra, bəzən sizin şərhlərinizə diqqətim gedir. Oxuyuram ki, birdən sual verərsiniz. Suallarınızı cavablandıracaq. Hə, sonra toyuqların hininin qapısını açırdım, buraxırdım, dən verirdim. İtə yemək su verirdim. Alma dərib yeyirdim. Nə bilim, lobya yığırdım, kartof yığırdım, gəlirdim, yemək pişirdim özümə. Tamamilən tək qalmışdım. Mənim bir oğlum var, onu belə özümlə aparmamışdım. İnanmazsınız ki, mən necə dəyişilib geri qayıtdım. Həyatım bir başqa gözlə baxdım. Mən elə gəldi ki, beynimin içində çoxlu belə bulanıqlıq var idi. Hamısını yudum gəldim. Orada... Kitabımın ikinci nəşri üçün ön söz yazdım. Yeri gəlmişkən, mən çox təəssüf ki, oturarkən kitabımı yanıma almadım. Ebi yox, şifahi şəkildə deyərəm. Məndən həmçə kitabımı soruşurdunuz. Bilirsiniz ki, birinci nəşri tez bir zamanda satıldı, qutardı. Mən ikinci dəfə Türkiyədə onu çap elətdirdim. Nəhayət ki, gəlib. Hətta ötən gün saat 3 radələrində, deməli, məntiq, Mənbə, Kitab Evimaz, yadımda qalanlar bunlardır. Bu mağazalara verildi. Libraf mağazaları şəbəkəsində səhv eləmirəmsə bir həftə sonra olacaq. Çünki onlar hamısı bayram tətilindədirlər. Amma Diksi Akademiyası, mənim rəhbərliyə elədiyim şirkət üzərindən də siz bu kitabı sifariş verə bilərsiniz. Düzdür, bayram günlərində bizim kuryerimiz işləmir. Bayram bitən kimi o kitabı tamamilə ödənişsiz formada gətirib ya evinizə, ya da ofisinizə çatdıra bilərlər. Kitabın qiyməti arxa qapağında yazılıb. Çünki keçən dəfə yazdırmamışdım. O biraz problemlər yaşatdı. Bəzi kitab evləri ya da bəzi işbazlar məndən kitabı öz qiymətinə alıb, üstünə başqa bir qiymət qoyub satırdılar. Çünki tələb olunan kitabıydı. Ona görə Orada kitabımın adı Danışığınla Həyatı Qazan. Ağ rəngdə bir kitabdır. Orada kitabımın ön sözünü yenidən yazdım və qeyd eləmişəm ki, mən hal-hazırda Oğuz rayonunun Yemişanlı kəndindəyəm. Gecə saat 12 radələridir. Mən cırcıramaların səsini eşidirəm. Hava sərin, beynim təmiz və bu sətirləri yazmam. Kitabı oxuyanda görəcəksiniz. Məncə, hər bir insanın Ara sıra buna ehtiyacı var. Yaxşı, deyək ki, o qədər uzağa gedə bilmirsiniz. Bəlkə də sizin mənim qədər sərbəstiniz yoxdur ki, sizə icazə versinlər gedib hansısa bir kənd evində tək qalasınız. Olsun, o zaman, çox olsa bir günlüyə hansısa parka gedin, sübh tezdən dəniz qırağına gedin, insanların olmadığı vaxtda. Bir günəşi qarşılayın, ya da günəşin batışını seyr eləyin. Mütləq elə bir dəniz qırağı var ki, orada çimərlikdən istifadə eləmirlər. Bəlkə də suyu çox çirklidir. Qadağan olunmuş yerdir. Olsun, siz suya girməyəcəksiniz. Sadəcə olaraq dənizin kənarında oturub izləyəcəksiniz. Ay işığı olur. Türklər buna yakamos deyirlər. Gecə onu izləməyin bir ayrı ləzzəti var. Ona görə də məncə hər bir insan zaman-zaman dupduru olmalıdır və özü-özünü yeniləməlidir. Necə ki, kompüterinizdə, notbukunuzda refresh edirsiniz. Həmçinin, bəli, yazdınız refresh. Özünüz-özünüzü yeniləməyə bacarmalısınız. Deyir ki, əgər sən birinin qeybətini eləyirsənsə, ölmüş qardaşının ətini yeyirsən. Dində belədir. Yeri gəlmişkən, mən dindar deyiləm. Ola bilsin ki, fikirləşə bilərsiniz ki, bunu nə tez-tez dinə müraciət edir. Dindar deyiləm.
əqidəm sizə maraqlıdırsa, mən sadəcə olaraq Allahın varlığına inanıram və onun ədalətli olduğunu düşünürəm. Bəzən mən hansı bir kəpənəyə diqqətlə baxanda ya da gülü seyr eləyəndə oradakı əsrarəngiz görüntü məni heyrətə gətirir. Allahım, nə qədər maraqlıdır, hər şey bu qədər mi mükəmməl olar, uyumlu olar, üstündəki xallar, rənglərin kontrası. Ona görə mən bu qədər mükəmməl yaradılışın biri tərəfindən yaradıldığına inanan biriyəm. Amma heç bir deməli, dini mərasim ya da başqa heç bir şey yerinə yetirmirəm. Bu belə, əslində belə mövzular deməli, müzakirəyə açıq olmur. Sadəcə olaraq məlumat üçün dedim ki, tez-tez belə dini kəlamlar deyəndə yanlış düşüncələrə qapılmayasınız. Mən də fikirləşirəm ki, əgər biz birinin qeybətini eləyiriksə, sözlərimiz ətrafa saçılan pis qoxulu mikroblardır. Kim istəyər ki, belə bir vəziyyət yaransın? Saqqızı niyə çeynəyirlər? Dişini yuyur, özündən əmindir, amma yenə saqqız çeynəyir. Çünki ağzının təravətli olmağını istəyir. Biri ilə söhbət eləyəndə, yaxın təmas olanda istəyir ki, gözəl qoxu yayılsın. Bəs qeybət eləyəndə nə baş verir? Xəyalən çox pis qoxu yayılır. Siz daxilinizdə belə mikrob yığınının olmasını istəyərdinizmi? Təbii ki, yox. Mən rus dilində bir ibrətamiz hekayə oxumuşdum. Bir şagirdi bir gün müəlliminə yaxınlaşır, xahiş edir ki, ona işin sirrini açsın. Sir dediyi nə idi? Bu müəllim həmişə sakit, səbirli, çox vaxt güləriz, soyuqqanlı olurdu. Ağzından heç vaxt pis kəlmə çıxartmazdı, demək olar ki, əsəbləşməzdi, insanları, həyatı, bütünlüklə kainatı sevərdi. Deyir ki, bunun sirrini mənə açır. Ey ustad, mən də sənin kim olmaq istəyirəm. Müəllimi deyir ki, onda söz ver, dediyimə əməl eləyəcəksən. Şagirdi razılaşır. Müəllim deyir ki, bax, boynundan sən bir dənə torba asırsan. Hər dəfə kiməsə əsəbləşəndə, kin tutanda o torbanın içində bir dənə kartof atırsan və torbanı boynundan çıxartmırsan. Günlər keçir, həftələr dolanır, bu şagird hər dəfə kiməsə acığı tutanda torbaya bir kartof atır. Zaman keçdikcə torba ağırlaşır və iyilənməyə başlayır. Şagirdi dözmür, gəlir müəllimin yanına, deyir ki, ağırlığından boynum qırıldı, qoxusundan başım gicəlləndi. Bu çox mənasız bir şeydir, bunu mənə niyə demirsən ki? Müəllim deyir ki, yox, əslində mən sənin istədiyini sənə verdim. Əgər sən hər dəfə kiməsə və nəyəsə əsəbləşəndə, kin tutub bunu ürəyində, beynində saxlayıb çək-çevir eləyirsənsə, kiməsə bunun qeybətini eləyirsənsə, hətta yatanda belə kimlənsə xəyali bir dialoga girib ona yağdırırsansa, sənin ürəyində, beynində bu iylənmiş torba kimidir. Hər dəfəsində təmizləmək lazımdır. Mənim 35 yaşım var. Bilmirəm, bunları deməyə nə dərəcədə haqqım çatır, amma kifayət qədər həyat təcrübəsi qazanmışam. Bir də yaxından tanıyanlar bilir, ki, mənim hekayəsi olan bir həyatım var. Yəni, sıradan adi deyil. Misal üçün, normal şərtlər altında bir ailədə doğulursan, normal bir məktəbə gedirsən, normal şərtlər altında hazırlaşırsan, universitetə qəbul olmuşsan, sonra bir iş elə deyil. Hekayəsi və hekayələri, çoxlu hekayələri olan biriyəm. Hardan hara gəlmişəm? Bu ayrı bir mövzudur. Bir neçə dəfə TEDx-də Əbu Həyat Əfəndi, təşəkkür edirəm. TEDx-də çıxış eləmişəm, müəyyən məsələlərə toxunmuşam. Ona görə də düşünürəm ki,
Həyatdan aldığım ard arda, həm də ard arda fasiləsiz olaraq aldığım zərbələr mənim vaxtından tez yetişməyimə səbəb oldu və bunun üçün əslində sevinirəm. Misal üçün elə həqiqətlər var ki, bəlkə də onu başqaları 50 yaşında, 60 yaşında dərk eləyir. Kitabımda da yazmışam ki, əgər siz mənə sual versəz, giriş hissədə inşallah oxuyanda görəcəksiniz. Əgər siz mənə sual versəz ki, necə olur mən qeybətdən uzaq oluram, insanlarla pis münasibətim yoxdur. Misal üçün mən xatırlamıram ki, hansısa adamla danışmayı küsülü olum. Əgər xoşuma gəlməyən bir hərəkəti varsa, mən münasibəti kəsirəm. Telefon, görüş, hər tərəfli qırıb atıram, kəsib atıram. Bu şəkildə. Mən orada da yazmışam ki, bunu daha çox qeybət eləməməyə borcluyam. İçimi və beynimi təmiz saxlamağa çalışıram. Məncə insanın daxilində olan vicdan adlı məhkəmə ən yaxşı qanunvericilik orqanıdır. Mən belə düşünürəm. Başqasının sənə nəzarət eləməyinə, səni idarə eləməyinə ehtiyac yoxdur. Bəzən fikir verirəm, tələbələrim və digər gənclər, özəlliklə də qızlar, həyatlarının ipini başqalarının əlinə verirlər. Nə baş verir? O sizə necə deyə bilər ki, filan yerə git, filan yerə getmə. Məndən icazə al, onunla görüş, bununla görüşmə, onu de, bunu demə, bunu geyin, onu geyinmə. Sən kimsən? Sən kimsən axı? Nə ixtiyarın var başqasının həyatına qarışasan? Buna hətta kobud bir formada burun soxmaq deyirlər. Hardan almışsan bu ixtiyarı? Sən başqasını necə idarə eləyə bilərsən? Əgər sən özünə hörmət eləyən birisənsə, deməli özünə layiq adamla bərabər olmalısan. Özünə layiq gördüyün şəxs isə idarə olunmağa ehtiyacı olan biri olmamalıdır. Onun öz ağlı, öz dərrakəsi, öz yanaşması və öz seçimləri var. Əgər sən onun nəyinsə bəyənmirsənsə, nəyinəsə razı deyilsənsə, o zaman bərabər olmayın. Onun dini etiqadı, geyimi, davranışı, dostları, işi, o heç bir zaman değişmeyecek. Belki sənə göre değişti, süni olarak. Siz eğer birinin elinden sevimli bir şeyini alırsınızsa, mütləq yerine bir şey koymalısınız. Çünkü çok kısa zaman sonra həmin boşluk o adamı elə yandıracak, elə bir dərin quyuya çevriləcək ki, sizin özünüzü o quyunun içində boğmaq istəyəcək. Misal üçün bir kişi bir qadına sevdiği işi qadağan eləyir. O, sən bunun əvəzində həmin qadına nə verməlisən? Sən nə qədər sevgi, nə qədər qayğı, nə qədər diqqət göstərməlisən ki, oradan aldığı enerjini, oradan bəsləndiyi sevgini kompensasiya eləməyi bacarasan. Mümkündürmü? Deyil. Çünki o qarşı tərəfində özünün bir həyatı var, işi var, problemləri var, var ki var. Nə qədər bir adama diqqət göstərə bilərsən, nə qədər üstündə yarpaq kimi əsə bilərsən. Odur ki, ən asan yol başqalarının seçimlərinə hörmət eləməkdir. İnsanlar danışarkən çox qırıcı olurlar, çox qırıcı. Özəlliklə də sevgi münasibətlərində. Fərqi yoxdur, bu sizin həyat yoldaşınızdır, sevgilinizdir, nişanlınızdır, hər nəyinizdir. Türklərdə çox sevdiyim sən dili, mən dili yanaşması var. Qarşı tərəfi ittiham eləyənə qədər problem məndədir mesajını ver. Misal üçün götürürsən telefonu, deyirsən ki, saata baxıram, saat günorta birdir. Xeyrola, sən indiyə qədər mənə heç nə yazmamısan. Qudurmusan, daha saymırsan, nə oldu? Əvvəlki günlər dəqiqə başı mənə yazırdın, canım, çiçəyim, böcəyim deyirdin, indi nə oldu? Başqası var, hə? Vıdı vıdı dırdır, vıdı vıdı dırdır. Sizin məqsədiniz bunu deməkdə nədir? Qayğınıza qalsın. Bəs bu şəkildə dediyiniz zaman sizcə məqsədinizə çatırsınız? Təbii ki, yox. Tam tərsinə, bu sevmədiyiniz hərəkət, yəni ki, o sizi saatlarla diqqətsiz buraxır. Sizə görə sevmədiyiniz bu hərəkət
daha da dərinləşəcək və daha tez-tez təkrarlanacaq. Bəs neynəməsiniz? Neynəməlisiniz? Problemi özünüzdə görərək bunu diqqətini çatdırmalısınız. Misal üçün, əzizim, mən sənin üçün elə darıxdım, saatlarla yazmadım, ona görə çox darıxdım. Yəni, problem məndədir, mən darıxdığım üçün bunu vurğuluyuram. Əzizim, elə narahat qaldım, nəsə olub, hər şey qaydasındadır. Elə öyrəşmişəm diqqətinə. Biraz belə ara verən kimi, çox narahat oluram ki, başına bir şey gəlib. Bir cümləyə kim hirslənər? Siz hirslənərsiniz? Məncə yox. Əgər kimsə hirslənirsə, onda onun psixoloji problemləri var. Aysun Hüseynova düz deyir. Sevgililər elə bilir ki, 24 saat danışmaq lazımdır. Nizami nə deyirdi? Bir inci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Bu həyatda hər şeyin çoxu ziyandır. Evrənsən dil empatiyadır. Düz deyirsiniz. Empatiya haqqında da danışaram. Bu həyatda hər şeyin qızıl ortası gözəldir. Sevgidə, qayğıda, hətta birinə toxunmaq belə. Misal üçün, yenə də cütlüklər. Bu çox normal bir şeydir. Və əgər biz bir mövzu haqqında düşünürüksə, onu yaşayırıqsa, dilə gətirməyə utanırıqsa, bu absurd bir şeydir. Hamı bilir ki, cütlüklərin arasında intim münasibət olur, bunu hamı bilir. Bu belə tez-tez baş verəndə insanlar bir-birlərindən soyuyurlar, hətta iyrənirlər. İnsan, necə ki, yenə deyəcəksiniz, dindən danışır, dində yenə də belə bir şey var. Sadəcə olaraq, mənə maraqlı deyə oxumuşam. Deyir ki, doymadan əlini süfrədən çək. Doymadan çək. Çünki birazdan onsuz da beynə siqnal çatır. Təxminən 20 dəqiqədən sonra beynə siqnal çatır ki, sən doymusan, həmin dəqiqə çatmır. Əgər bu 20 dəqiqəyə səbrin çatmırsa, özünə onun möhlətini vermirsənsə, deməli, qədərindən artıq yemiş olursan. Hər şey belədir. Birinə toxunmaq da bir müddətdən sonra sizi bir-birinizdən soyudacaq. Sual eləyə bilərsiniz ki, bəs evlənəndən sonra necə? O başqa mövzudur. Nə danışım? Məmməd Ufasil, nəyə danışım? Bəlkə yuxarıda yazmışsınız? Az danışmağın gözəlliyi. Çalışın, az danışın. İnsanın, yenə deyirəm, başına nə gəlirsə, nə gəlirsə dilinin ucubatından gəlir. Hamıya hər deyilən sözə reaksiya vermək məcburiyyətində hiss eləməyin özünüzü. Susmaq bəzən qarşı tərəfə verilmiş ən gözəl cavabdır. Bəlkə bir qıyqacı baxış, bəlkə bir istehsalı gülüş. Ona vurulmuş sərt bir sillədir. Yeri gəlmişkən, şillə deyil, son lüğətimizdə sillə kimi düşüb. Sadiq Dəmirli yazıb, tolerant olmaq lazımdır. Alqışlayıram, özü də bir bəy əfəndidir. Çox sağ olun. Bu fikrinizə görə çox sağ olun. Tolerant olmasa, sizə belə davranmayacaqlar. Can Yücəl deyir ki, sevdiyin qədər seviləcəksən. Günəşin səni isitdiyi qədər canlısan. Hörmət görmək istəyirsənsə, hürmət eləyəcəksən. Əks halda, qarşındakı məcburiyyətdən sənə qatlanacaq. İlk fürsətdə səni qoyub gedəcək. Əgər səndən ziyadə bir seçimə olardısa, əmin ol, səni yox, onu götürərdi. Sual verin həmişə, özünüzə sual verin. Mənim əməkdaşım variantı yoxdur deyə məndən işləyir, yoxsa məndən işləmək ona xoşdur. İşini sevib qalır. Mənim yanımdakı qadın, mənim yanımdakı kişi məni sevir, dəyər verir, çox bağlıdır deyə birlikdəyik. Yoxsa el aləm nə deyər, cəmiyyət nə söyləyər, nə bilim, ayrılaramsa kimi taparam, boşanaramsa necə dolanaram və s. və ilaxır. O sualları verin özünüzə. Həqiqət başqadır, doğru olan başqa. Həqiqətlə doğru ayrı-ayrı kəlmələrdir, tamam ayrı kəlmələrdir. Misal üçün, siz birini sevirsiniz. Bu həqiqətdir. Amma bunu ona deməyiniz doğrudur mu? Ümumiyyətlə, sizin münasibətinizin reallaşması doğrudur mu? Bəlkə də yox. Bəlkə də o, sizin üçün qadağan olunmuş biridir. Misal üçün, evli bir xanımdır.
siz de evli bir bəysiz. Ya da siz subayqısız o evli bəydi. Ya da bilmirəm, hər hansı bir səbəbdən bərabər ola bilməzsiniz. Həqiqət başqadır, doğrular başqa. İnsanlar bunları bir-biri ilə qarışdırdıqları zaman başlarına bəlalar gəlir. Və hər şeyi də danışaraq həll edirlər. Hər şeyi. Heç görmüşsünüz, insan susaraq bir problemi çözsün, gedir kimləsə söhbət eləyir, yola gətirməyə çalışır. Çalışın, ciddi söhbətlərinizi heç vaxt yazaraq eləməyin. Pərviz bəy, ailə münasibətlərinə yox toxunmamışam. Bilirsiniz niyə? Mən düşünürəm ki, insanın bir şey deməyə haqqı çatmalıdır. O haqqı düzü özümdə görmədim. Hərçənd müşahidələrim çoxdur, özümə görə yanaşmalarım var, psixologiya kitablarını çox oxuyuram. İnsanları ciddi şəkildə müşahidə edirəm, çox ciddi şəkildə, beynimdə təhlillər aparıram. Amma ixtisasca sosioloq ya da psixoloq olmadığıma görə belə bir kitab yazmağa haqq görmədim özümdə. Amma bəlkə də bunu dönə-dönə vurğulayaraq, oxucularımdan dönə-dönə üzr istəyərək, nə zamansa belə bir kitab yaza bilərəm. Amma danışığınla həyatı qazan kitabımda dilin insanın başına nələr gətirəcəyinə aid zaman-zaman hekayələr vermişəm. Bəzən lətifələr də vermişəm. Misal üçün, bir lətifə var orada. Görürsünüz, bayaq dedim ki, birinə cavab vermək üçün bəzən susmaq lazımdır, bəzən bir qıyqacı baxış, istehsalı gülüş yetərlidir. 7 qatından keçir. Nəinki vır-vır-vır-vır-vır-vır. Boş-boşuna söz sərf eləyəsən, söz qızıldır. Saxlayın özünüzdə, niyazınızdan tökülsün ki, o sizindir, sahiblənin onu. Ya da ki, qısa, konkret, elə bir söz deyirsən ki, yenə də 7 qatından keçir. Kitabımda belə bir hekayə var. Türkiyəli bir aktivist haqqındadır. Amma hekayə deyəndə ki, lətfə deyəndə ki, gerçək bir şeydir. Deyilənlərə görə həmin aktivist bir gün Qurban bayramı ərəfəsində bazara gedir. Bir qoyun alıb kəsmək niyyətindədir. Çevrəsində də adamları var. Bu zaman yaraşıqlı görüntüsü, gözəl geyimi ilə diqqət çəkən bir bəyəfəndi ona yaxınlaşır, salamlaşır və öz aləmində bir giriş eləmək istəyir, keçid eləmək istəyir, yanaşmaq istəyir. Varvarizm olaraq loru dildə tez-tez patxod eləmək sözü istifadə edirsiniz. Aslında o yanaşmaqdır. Deyir ki, gözəl xanım, icazə verin, sizin qurbanınız mən özüm olun. Bu durumda bir xanım nə deyərdi? Misal üçün, ya gözünü süzdürüb gedərdi, ya deyərdi ki, sən nə tərbiyəsiz adamsan, ya deyərdi, yer gedişinlə məşğul ol, ya da mənim tanıdığım bir iki nəfər var, qadınlar, onlar çox ciddi söhüşlər söylürlər, çox ciddi söhüşlər, bəlkə heç kişilər ilə söhüş söylür, deyərdi. Və sər vəlaxır. Bu zaman nə baş verəcək? Yəni, bunu eləsəz, misal üçün, söhüş söhüşsəz, ağır kəlmə desəz, olacaqsınız mədəniyyətsiz insan. Halbuki siz özünüzə görə haqlısınız. O mənə söz atmayaydı, mən də ona bir cavabı verməyəydim, deyəcəksiniz. Düzdür mü? Amma siz arzuluyursunuz ki, həm onun cavabını verəsiniz, həm də o ağırlığınızı qoruyub saxlayasınız. O çevrənizdəkilər deməsin ki, aa, mən bunun haqqında başqa şey fikirləşirdim. Nə mədəniyyətsiz adamdır? Zaten qarşı tərəf səviyyəcə aşağı biridir ki, bu sözü deyib. Qadına söz atarlarmı günün yunata çağı açıq ortalıq yerdə? Zaten o səviyyəsiz biridir. Bir də xanım ona bu şəkildə cavab verəndə nə olacaq? Onun dərəcəsinə düşəcək. Bəs nə desin? Həmin aktrisa deyir ki, bilirsiniz, əzizim, mən xırda buynuzda heyvan axtarmıram. İri buynuzda alacam ki, çox adama paylaya bilim. Deyir və gedir. Yeri gəlmişkən, çox xahiş eləyirəm. Hə, mən qoyun əti yemirəm. Bu da yaxşı cavabdır. Çox xahiş eləyirəm. Deyərdiniz, zəhmət olmasa. Bizim bu görüşümüz qeyd olunur, yazılır, video yazılır. Mənim üçün orada qeyd eləyim, bilmək istəyirəm. Elmar Quliyev, təşəkkür eləyirəm. Təşkilatçı buradadır. Mən xahiş eləyəcəkdim ki,
ünvanıma bir transfer vasitəsilə bu görüşümüzü yollasın. Başqa bir lətifə, yenə də kitabımda yer alıb, deyir ki, bir gün tanınmış bir şəxs teatr səhnəsində çıxış eləyirdi. O da aktyor olur. Hər kəs onu alqışlayır, amma qabaqda oturan bir nəfər götürür səhnəyə xiyar toluyor. Yəqin bilirsiniz, Türk cəmiyyətində sən xiyarsan, sən salatalıqsan deyəndə ağır söyüş söymüş olurlar. Yəni, sən heç kəsə layiq, heç nəyə layiq deyilsən, ancaq elə salata yarayarsan kimi bir mesaj verirlər. Xiyar tullamaq da ağır qəbahət, ağır söyüş hesab edilirdi. Bu durumda siz neyini yersiniz? Ya görməzdən gələrsiniz, ya da ki, bəlkə ən azından bədən dilinə sərt bir reaksiya verərsiniz. Mən burada e-mail ünvanımı yazım. clalinazarova@gmail.com Gəldi mi? clalinazarova Vitransferdən çox xahiş edirəm. Mənə mütləq yollayın. Qalsın. Hə, həmin aktör neyinir? Alqış səsləri bitəndən sonra xiyarı getirir. Deyir ki, əziz tamaşaçılar, səhnəyə kiminsə şəxsiyyət vəsiqəsi düşüb. Zəhmət olmasa, gedəndə gəlib götürsün. Bundan ağır cavab ola bilərmi? Artıq 41 dəqiqədir danışıram. Özü də susuz danışıram. Adətən mən nəfəs haqqında, səs haqqında, ağız təlləliyi barədə, söz ehtiyatını artırmaq yollarından danışıram. Bugün isə sözlərdən danışmaq istədim. Necə danışmaqdan yox, nə danışmaqdan bəhs elədim sizin üçün. Yuxarı diqqət eləyib sizin suallarınıza toxunmağa çalışacağım. Ay maşallah, nə qədər yazmışsınız. Əvvəlki webinarlar kimi bu webinarın da çox maraqlı olacağını düşünürəm. İlvi xanım, təşəkkür edirəm. Kim xoş sözlər yazıbsa, sadəcə olaraq təşəkkür edib keçəcəm. Amma əmin olun ki, hamısını oxuyuram, sürətlə oxuyuram. Siz belə başa düşürəm ki, burada rəyləri oxuduqca belə başa düşürəm ki, məni bir xeyli gözləmişsiniz. Təşəkkür edirəm. biraz əvvəl psixoloji seminarda olmuşsunuz və səbirli olmağı öyrənmişsiniz. Nə gözəl. Hamı gözlədiyini yazıb. Aha, indi gəlirəm suallarınıza. Xoş söz yazan hər kəsə təşəkkür edirəm. Salamlarınızı da gördüm. Necəsiz deyə sual vermişsiniz. Mən yaxşıyam, siz necəsiz? O dəqiqə diqqət qazanmaq üçün dediyim kimi yaxşı danışın. Səsiniz gözəl olsun. Fərqli bir səsiniz olsun. Qalın olsun, qulağa yatımlı olsun. Oradakı xaosdan daha üstün olsun. Sözləri ağzınızı açaraq yaxşı tələffüz edin. Elə sözləri seçin ki, loru olmasın. Varvarizmdir, ləhcə sözlərdir, dialekt kəlmələrdir. İstifadə eləməyin. Ritorikanın böyük rolu var məncə. Bəli. Danışarkən sakin olmaq. Dilimizdə bir sakin sözü var, amma əhali anlamındadır. Türkiyə türkçəsində sakit mənasında sakin olmaq deyirlər. Bizdə sakitdir. Kürsüyə çıxarkən nə etmək lazımdır? Bunu əslində geniş cavablandıra bilməyəcəm. Amma qısaca olaraq onu deyim ki, insan bir şeydən əmin olduğu zaman həyəcanlanmır. Çıxışa çox yaxşı hazırlaşmaq lazımdır. Bir də yaxşı danışdığınızdan əmin olun. Sizin səsiniz, tələffüzünüz, Azərbaycancanız, konkret bu dəqiqə danışdığınız mövzuya nə dərəcədə hakim olmağınız, hamısı rahatlıq gətirən məsələlərdir. Çalışın nitqinizin üstündə işləyin. Mən dünənki seminarda da dönə-dönə vurğuladım. Birdən elə bilərsiniz ki, mən bunu ona görə söylüyorum ki, siz bir ehtiyac hiss edib mütləq bizim şirkətə müraciət edirsiniz. Yox, istənilən bir təlimçi ilə, əgər tapa bilsəz, mən belə bir təlimçi tanımıram ki, diksiya təlimləri versin, amma bəlkə də sizin tanışınız var. Doğrudan mən bir həmkar tanımıram. Natiklik təlimləri verənlər var, amma
onlarda mövzular başqadır. Onlar təmiz Azərbaycanca danışmağı öyrətmirlər. Onlar nə qədər sərbəst ola bilərsən, səhnədə rahatlıq və s. bunlara toxunurlar. Biz də toxunuruq, amma bu ən axırıncı mərhələdir. Bizim üçün ən axırıncı görəcəyimiz iş budur. Zaten adamın nəfəsini, səsini, tələffüzünü, söz ehtiyatını, tiqi vurğusunu, heca vurğusunu, həyəcan vurğusunu, pauzalarını, tonlamalarını düzəldəndən sonra zaten o öz-özlüyündə sərbəstləşir. Biraz da bədən diliyilə işləyirik, məsələ qutarır. Demək istədiyim odur ki, kimlə istəyirsiniz bunu eləyin, amma nitqinizi dəyişdirin. Əminəm ki, hər birinizin planları var. 5-illik plan, 2-illik plan, 3-illik plan. Bu xarici dili öyrənəcəm, nə bilim, YouTube kanalı açacağım, onu eləyəcəm, bunu eləyəcəm, maşın alacağım, ev alacağım, fərdi inkişaf filan. Əmin olun, bu sadaladıqlarımın hamısının başında birinci özünüzü doğru ifadə eləmək gəlir. Bunu dünən YouTube çəkilişində dedim, 14 dəqiqəlik bir çəkiliş oldu. Hamısını da olduğu kimi sadəcə olaraq montajda əvvəlinə, axırına şapka dediyimiz başlığı qoyacağıq, yerləşdirəcəyik. Orada belə bir sual verdim, lap sonda. Dedim ki, 14 dəqiqədir mənə baxırsan, təkrar istəyirsən qayıt çıxışımın əvvəlinə və 14-cü dəqiqəyə qədər say. Mən neçə dəfə dedim. İndi də 46 dəqiqədir danışıram. Doğrudan özümə maraqlıdır. Sizcə mən neçə dəfə bu səsləri çıxartdım? Bilmirəm. Məncə çıxartmamışam. Əgər siz eşitmisinizsə, rəqəm yaza bilərsiniz. Mən özümü tərifləmək istəmirəm. Əsla və əsla təkəbbürlü adam deyiləm. Əgər örnək götürə biləcəyiniz şəxslər varsa, mütləq adlarını yazın, qoyun hamı tanısın. Misal üçün, mən sizə örnək verə bilərəm. Cənab Prezidentin indiki köməkçisi Hikmət Hacıyev, əvvəllər Xarici İşlər Nazirliyində İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri idi. Çox gözəl danışır. Mən Hikmət Hacıyevin nitqini hal-hazırda təhlil eləyirəm və yaxın günlərdə YouTube kanalıma da qoyacağım, bütün sosial şəbəkə hesablarımda da paylaşacağım. Adam siyasi mesajlar verir. O boyda aparatın adından prezidentin köməkçisidir. O boyda şəxsin adından açıqlamalar verir. Sən hər kəlmənə diqqət eləməlisən. Hətta məntiqi vurğunu belə düz deməsən, onu başqa mənaya yozarlar, kontekstdən çıxardarlar, bütün xəbər başlıqları onunla dolar, televiziyalar bar-bar bağırar, radiolar həmçinin. Adam çox sürətli danışır. O cür vacib siyasi mesajlar çox sürətli verir və demək olar ki, nıqqıldamır, hıqqıldamır, kimi səslər çıxartmır. Siz belə danışmaq istəməzsiniz? Aranızda neçə nəfər belə danışmağı bacarır? Bir mövzuda danışın və səsinizi yazın. İnanın ki, elədiyiniz ığlar özünüzü bezdirəcək. Parazit sözlər, belə deyək də, elə deyək də, necə deyirlər, belə deyim da və s. Bunlar hamısı mənasız şeylərdir. Ya da dəqiqə başı, yəni. Ya da varvarizmlər, uşe, daje, niujeli, tamam, okey, keys. Bir sürü varvarizm. O sözlərin ki, dilimizdə qarşılığı var, ona demək ehtiyac yoxdur. Və yaxud da elə Azərbaycan dilində bir sözü dönüb dolaşıb, təkrar-təkrar deyirlər. Çevir tatı, vur tatı. Nitq rəngarəng olmalıdır. Siz kifayət qədər sinonimlərə sahib olmalısınız ki, bu dəfə onu, gələn dəfə o birisini istifadə edəsiniz. Eyni şeylər təkrarlayıb durmayasınız. Yenə də yazdıqlarınızı oxuyuram. Elə bilməyin ki, belə sürətli yalandan keçib gedirəm. Yox, həqiqətən də sadəcə olaraq oxu məndə sürətlidir. Ülvə xanım, təşəkkür edirəm xoş sözlərinizə görə. Abu Həyat əfəndi, minnətdaram. Asil xanım, haqlısınız. Nəzrin xanım, haqlısınız. Püstə xanım, minnətdaram. Məhərrəm bəy, var olun. Aytaç xanım, təşəkkür edirəm. Bizim millət bədbəxt insanları görməyə daha çox sevir. Nəinki pozitiv, Aysun xanım, maraqlı fikirdir. Pərviz bəy, maila göndərilməsini xahiş eləmişsiniz, həmən də xahiş edirəm. Nigar bəy, minnətdaram reaksiyanız üçün, Lamiyyə xanım həmçinin, İlmar Quliyev yazıb ki, hamıya göndəriləcək. Bəli, insanları öz həyatlarından daha çox başqalarının həyatı maraqlandırır. Bilirsiniz niyə? Çünki bikardılar. Yeri gəlmişkən o söz bekar deyil, bikardır. Bi qeyrət, bi namus, bi veç sözləri Azərbaycanca var. Bi
yegane ön şəkilçisidir ki, biz qəbul eləmişik. Sız, siz, susuz deməkdir, bi. Kar fars dilində iş deməkdir, bikar işsiz deməkdir. Əgər bir insan bikardırsa, həyatında maraqlı bir şey yoxdursa, o zaman gözü, fikri orada burada olacaq. Mən əminəm ki, sizin hər biriniz çox məşğul insanlarsınız. Gün ərzində kitab oxumaqdan, işinizi görməkdən, sevdiklərinizə zaman ayırmaqdan əlavə bir vaxt tapa bilərsinizmi ki, kimləsə boş-boş saatlarla danışasınız, WhatsApp-da yazışasınız, chatda qalasınız, sosial şəbəkədə surfing eləyəsiniz. Əminəm ki, belə deyil. Yenə də oxuyuram. Bəzilərinin səs və görüntüdə problemin olduğunu yazmışsınız. Mən buna çox təəssüf eləyirəm. Kitabın adını Səkinə xanım bir də söyləyərəm. Danışığınla həyatı qazan. Rayonda yaşayır Lamiyə xanım və deyir ki, kənd həyatı şəhərdə yaşayan insanlara maraqlıdır. Əslində, mən özüm rayonda böyümüşəm və düzü kənddə yaşamamışam, amma rayonda böyümüşəm. Kəndə də tez-tez gedirdim. Yad deyil mənim üçün. Bir arzum var. Təxminən 50 yaşında, əgər o vaxta qədər sağ qalaramsa. Yox, tez dünyadan keçərəmsə, şəklimi filan paylaşıb yazarsınız ki, bir gün demişdi ki, əgər 50 yaşına çataramsa, rayonda gedib, hansısa Ucqardağ kəndində bir ev, balaca koma tikmək istəyərəm. Məhz koma. Orada yaşamaq istəyərəm. Bir də 50 yaşında roman yazmaq istəyirəm. Mənə elə gəlir ki, hələ tezdir. Həyatı biraz da öyrənmək istəyirəm. Sonra roman yazacaq. Başqa nə yazmışsınız? Ətrafını təmizləmək doğru addımdır. Hər insanın vicdanı yastıq olmalıdır. Həcər xanım deyib, təşəkkür edirəm. Aysun xanım, minnətdaram, düz deyirsiniz. Vüsalə xanım deyir ki, Can, deyir ki, telefona yükləyib saxlamaq və zamanla təkrar-təkrar dinləmək istəyirəm. Mən o qədər çox sevinirəm, inanmazsınız. Çox sevinirəm ki, siz belə dəyər verirsiniz. İlvə xanım, çox sağ olun. Aysun xanım, minnətdaram. Dalaşmağa tema yazmışsınız. Tema nədir? Mövzu. Məcburiyyətlə heç nəyə nail olmaq olmaz, Ülvə xanım yazıb. Vəfa xanım deyir ki, gözümün önündə canlandı. Necə çirkin mənzərədir, bəli. Sonra. Həcər xanımın bayaqki yanaşması. Evrənsən dil, empatiyadır. Empatiyası olan insan münasibəti gözəl şəkildə aparıb, kompensasiyaya ehtiyac duymadan davam edəcək. Ülvə xanım, təşəkkür edirəm. Vəfa xanım deyir ki, bəzən mən dilində danışanda qarşı tərəf özünü hər zaman haqlı görməyə başlayır. Bu, incə bir məqamdır və tarazlığı qorumaq çətindir. Siz bir yoxlayın. Barış Manço deyirdi ki, hər bir insanın öyrənməli olduğu ilk dil şirin dildir. Çınarə xanım, minnətdaram. Aygün xanım deyir ki, gün ərzində yazmayanda qarşı tərəf şikayətlənir ki, niyə indiyə kimi yazmamsam, bəs belə suala necə təsiri cavab vermək olar? Bu arada mən sizin bütün onlayn söhbətlərinizi böyük maraqla dinləyirəm. Var olun, çox təşəkkür edirəm. Yenə də şirin bir dillə əzim çox məşğul idim, amma inan ki, sənə görə narahat idim, elə ilk fürsətdə yazmağı düşünürdüm. Şəxsən, mənə belə bir cavab verildiyi zaman qani oluram və heç nə də demirəm. Aysun xanım, çox təşəkkür edirəm xoş sözlərinizə görə. Nigar xanım, var olun. Sonra nə yazmışsınız? Nəzrin xanım, çox sağ olun. TEDx-dən bəri mənə qıpt eləyirsiniz. Hansı TEDx-di yazarsınız? Mən bir neçəsində iştirak eləmişəm. Sonra nə yazmışsınız? Aysel xanım deyir ki, gec qoşuldum. Ebi yox, əgər sizə də göndərilərsə, görüntü, baxarsınız. Aha, Elmar Qulev. Oxuyuram bütün yazdıqlarınızı sürətli bir şəkildə. Genetikanın rolu varmı, deyə soruşursunuz. Danışıqla əlaqədar genetikanın heç bir rolu yoxdur. İnsan eşitdiyini təkrar edir. Siz bir ingilis körpəni doğulan kimi götürün, gəlin, o hansı dildə danışacaq?
təbii ki, Azərbaycan dilində. Hətta siz qədəbəlisinizsə və bir ləhçə ilə danışırsınızsa, eyni ləhçə ilə dil açacaq. İngilis dilində bir kəlmə söz bilməyəcək. Bir kəlmə. Əgər mənim danışığımla əlaqədar bu sualı verdinizsə, anam və rəhmətli atam dil ədəbiyyat müəllimləridir. Hər zaman çox gözəl danışıblar. Özəlliklə də arfiyepiyanın tələblərini məncə gözləyiblər. Mən ayrıca oturub arfiyepiya öyrənməmişəm. Onlardan nə işitmişəmsə, sonra böyüdüm, gördüm ki, sən demə ədəbi dilin bir qolu var imiş, doğru tələffüz arfiyepiya adlanılmış və elə mən bilməyərəkdən arfiyepiyaya uyğun danışmışam. Arfografiyanı isə kitablar oxuyaraq öyrənmişəm. Ayrıca Azərbaycan dili dərsində harda virgül qoyulur, harda nöqtəli virgül, harda defiz, harda tre, bunları ayrıca öyrənməmişəm. Zaten yaxşı redaktə olunmuş kitabı oxuduğunuz zaman dönə-dönə siz eyni şeylərə rast gələcəksiniz və bu deməli mühkəmlənəcək. 15:45-ə qədər vaxtımız var. Mən sualları cavablandırıb yekunlaşdırıram. Şəhla xanım deyir ki, insanlar əsəb olanda nə dediyini çox vaxt eşitmir. Necə kontrol eləmək lazımdır? O məkanı tərk edin. Telefonla danışırsınızsa söndürün və gedin nəfəs alın. İnanın ki, 10 dəqiqədən sonra siz həmin adam olmayacaqsınız. İnanın mənə. Səkinə xanım, danışanda insanların dili topuq çalır. Dil əzələlərinizi möhkəmləndirin. Onda daha rahat olacaqsınız. Bir də düzgün nəfəs almağı öyrənin. Yolları ilə əlaqədar kitabımda bol-bol məşqlər vermişəm, bol-bol. Gülər deyir ki, insan dilinin altında niyə gizlənir? Bəlkə deyilib bəzi səbəblərə görə gec qoşuldu. Yəni, demək istəyir ki, hər bir insan o mənada gizlənib yox. Danışmayana qədər səni tanımırıq. Bizim üçün gizli adamsan, sehirlisən, müəmmalısan. Nə zaman ki, danışmağa başlayırsan, biz səni tanıyırıq. Mənim şirkətim Diksiya Akademiyası MMC. Bütün sosial şəbəkə hesablarında rast gələ bilərsiniz. İnsan öz dilinin altında gizlənib. Həyat fəlsəfəmdir. Çox sağ olun. Orxan Şahbazı tanımamış olmazsınız. Yox, inanın ki, tanımıram. Kimdir Orxan bəy? Ayxan Hüseynzadə. Məsələn, bir musiqiçi konsert öncəsi necə söhbət etməlidir dinləyiciləri ilə? Maraqlı sualdır. Necə söhbət eləməlidir? Məncə, olduğunuz kimi görünün. Başqa birini təqlid eləməyin. O an içinizdən nəyi demək gəlirsə, öncədən hazırlaşmaq şərti ilə elə onu söyləyin. Mən bir dəfə adını çəkməyəcəm, bir xalq artistinin solo konsertinə getmişdim. Xanım ara-sıra sadəcə olaraq qabaqda əyləşmiş bir-iki adama təşəkkür eləyirdi. Təxminən 60 yaşlarında bir xanımdır, xanəndədir. O qədər bərbat danışırdı. İki kəlməni ard-arda qoyub bu insan təşəkkür eləyə bilmirdi, amma çox gözəl oxuyurdu. Məndə treninglər olur. Mən tək deyiləm, əməkdaşlarım da var. Biz həm fərdi, həm qrup şəklində təlimlər veririk. Həm real, həm onlayn təlimlər veririk. Özəlliklə onlayn təlimlərlə əlaqədar nə zamansa müraciət eləsəz, mən xeyrini sizə söyləyərəm. Realdan daha effektivdir, nəyə görə onu əsaslandıraram, deyərəm. Bundan başqa kitabımı əldə edərək öz üzərinizdə çalışa bilərsiniz. Və yaxud da yaxın günlərdə professional bir YouTube kanalına başlayıram. Düzdür, mənim adıma YouTube-da hesab var, amma orada hardan gəldi görüntülər yüklənib. Bu kanalımda isə konkret olaraq silsilə dərslər verəcəm. Başqa da bir seçim sizə nə deyim? Hə, bir də MP3 çalar var, yeni xidmətimizdə əslində, hələ istifadəyə verməmişəm. O çaların içində, daha doğrusu onu əldə eləməmişdən əvvəl sizə 3 pulsuz dərs göndərilir, mənim səsimləndir, bütün təlimatları mən verirəm. Sadəcə olaraq dediklərimi təkrarladığınız zaman, o təlimatlara əməl elədiyiniz zaman özünüzdəki dəyişikliyi dərhal hiss eləyəcəksiniz. Ödənişsizdir, 3 dərsi o şəkildə veririk. Gerisini istəyirsinizsə, gəlib bizdən MP3 çaları əldə edirsiniz. Bunu biz rayonlara poçtla göndərə də bilirik, ya da evinizə, ofisinizə, Bakıda yaşayırsınızsa yollaya da bilirik, ya da siz gəlib bizdən götürə bilirsiniz. Yeri gəlmişkən, rayonda yaşayanlar üçün kitabı da poçt vasitəsilə göndəririk. Şəhla xanım, çox sağ olun xoş sözlərinizə görə, var olasınız.
Ben de sizi tanıdığıma çok şadım. Çok teşekkür ederim. Aha, sonra ne yazmışsınız? Bu hayat deyir ki, rast gelmemişim. E'ye rast gelmemişsiniz. O tekrarları necə aradan kaldırmak olar? Söz ehtiyatınızı artırın, inanın ki tekrarlar olmayacak. Həcər xanım deyir ki, mən əsasən söz oyunu oynamağı sevirəm. Özüm həm Ebru müəlliməsi, həm musiqi müəlliməsi və hazırda Atatürk Universitetində sosiologiya oxuyuram. Nə gözəl. İnsanlarla məntiqli şəkildə söz oyunu manevr edib danışanda qarşı tərəfi maraqda saxlayır və bəzən bu xarakterimdən haqsızlıq etdiyimi düşünürəm. Empatiya və inandırmaq qabiliyyəti. Əgər sizdə söz oyunu kimi bir qabiliyyət varsa, bu möhtəşəmdir. Çox gözəl bir şeydir. Hər adamda alınmır. Çox yəni istifadə edirəm. Hə, siz hər dəfə yəni deyəndə dediyiniz cümləni aydınlaşdırmaq istəyirsiniz. Və belə fikir yaranır ki, sizin hər cümlənizin izahata ehtiyacı var. Ona görə də elə ən başdan fikrinizi çatımlı qurun ki, bu yəniyə ehtiyacınız qalmasın. Zaten sözü Azərbaycan türkçəsində var. Əgər Azərbaycan dilini yaxşı öyrənmək istəyirsinizsə, gedin izahlı dilçilik lüğəti alın. Səhv eləmirəmsə, Amiyanın nəşridir. Azərbaycan Milli Elmlər Akademiyası. Məndə də var o kitabdan. 4 cilddədir. Gündə açın 4-5 yeni söz öyrənin. 4-5 sözlə 360-a vurun, görün nə qədər eləyir. İldə nə qədər yeni söz öyrənirsiniz. Həcər xanım deyir ki, təhsillə olmur, iç duyu hissiyatı ilə bağlı olan durumdur. Razıyam, razıyam. Ləman xanım, mən də sizə təşəkkür edirəm. Sadiq bəy, tək yazılanda bikar, boş bikardır isə bikar. Yox, əslində hər zaman bikardır. Hər zaman bikardır. Düzdür, bizim bəzi lüğət kitablarımızda bikar kimi düşüb, amma əmin ola bilərsiniz ki, o şəkil ki, bidir. Söz ehtiyatını artırmaq üçün mən sizə, Gülsənəm xanım və digər iştirakçılarımıza bir neçə kitabı tövsiyə edə bilərəm. Böyük məmnuniyyətlə. Cəfər Cabbarlının hekayələrini oxuyun. Misal üçün Aslan və Fərhad hekayəsi var. Mövzu nədir? Orada iki qardaş olur. Qardaşlardan biri digərinin arvadına vurulur. Və arvadı da öz qaynına vurulur. Onların arasında münasibət başlayır və bir gün qardaşı onların ikisini uyğunsuz bir şəraitdə görür. Bunu Cəfər Cabbarlı yazıb. Bildiyiniz Cəfər Cabbarlı, dramaturg. Çox gözəl dili var. Əzizə Cəfərzadəni oxuyun. Fərman Kərimzadəni oxuyun. İsmail Şıxlını, İlyas Əfəndiyev oxuyun. Səməd Vurğunu oxuyun. O qədər yeni söz öyrənəcəksiniz ki. Gülər xanım deyir ki, ey dediniz. Can. Kitabımı elektron qaydada tapa bilməyəcəksiniz. Çünki belə bir hüququmuz yoxdur. Onu PDF formasında yaymaq kimi bir hüququmuz yoxdur. Yalnız satışdadır. Hə, Aygün xanım. Amma bugün biraz siyahını çoxaltdım. Aytaç xanım deyir ki, sosial şəbəkə hesablarımı qeyd edə bilərəm mi? LinkedIn, Twitter, YouTube, Facebook, Instagram, hər yerdə şirkətin adı Diksiya Akademiyasıdır. Mənim hesablarım isə Cəlalə Nəzəroğludur hər yerdə. Instagramda Cəlalə altdan xətt Nəzəroğlu belə gedir. Ön yarğı heç lazımdırmı? Əslində, bəlli bir fikrə sahiblənmək məncə lazımdır, amma diqqətlə incələyəndən sonra yekun qərarı verə bilərik. Dil ictimai hadisədir, bioloji deyil. Vəslə xanım, çox təşəkkür edirəm, var olasınız. İlviyyə xanım, çox sağ olun. Yaxşı redaktə olunmuş kitablar, bəli, elə az öncə mən səsləndirdim. Dilimin ucundakı kəlmələr, can, hə, babır haqqında danışdım. Yenitar Talks. Leyla xanım, minnətdaram. Aysel xanım, nə soruşmuşsunuz? Səsdə oxuyaq, yoxsa ürəyinizdə? Əgər tələffüz üçün oxuyursunuzsa, səsdə oxuyun. Söz ehtiyatınızı artıracaqsınızsa, səssiz oxuyun. Və yaxud da vaxtınız yoxdursa, səsli dinləyin. Deməli, Play Market-də mobil tətbiq var, audio kitab. Mən onu çox bəyəndim. Özüm də yeni kəşf eləmişəm. Yaxşı tələffüzlə kitablar yerləşdiriblər. Və yaxud da canlı kitabı həmişə tövsiyə edirəm. YouTube-da Kamal Yaşarın, amma məhz Kamal Yaşara qulaq asın. Kamal Yaşarın ifasında müxtəlif klassik romanları, hekayələri dinləyə bilərsiniz. Həm
necə doğru tələffüz olunmalıdır bunu öyrənirsiniz. Həm söz ehtiyatınız artır, həm də ki, əlavə vaxt sərf eləmədən yeni bir əsər oxumuş olursunuz. Yol gedəndə, maşın sürəndə, o cümlədən, ev işi görəndə, bankda orada burada növbə gözləyəndə o qədər boşuna xərclədiyimiz zamanlar var ki, Həcər xanım çox təşəkkür edirəm. Aysiya xanım, mən də təşəkkür edirəm. Ayxan deyir ki, bir məsələ var ki, səhv anlamaqdan qorxan insanlar daha çox özünü və fikrini ifadə etmək istəyir. Mən də bu qrupa daxiləm. Düzü dəqiq başa düşmədi. İstəyirsiniz, biraz açıqlayıcı yazın. İnsanın bilinc altını yaxşı mənimsəmək üçün hansı kitabları tövsiyə edirsiniz? Bu, yəqin ki, psixoloji kitablar olacaq. Məncə, xarici ədəbiyyata müraciət edin. Yaxşı tərcümə olunur xarici ədəbiyyata. Yeri gəlmişkən, mən Teaspress nəşriyyatının kitablarını çox bəyənirəm. Özüm də Teaspressdə nəşr elətdirdim. Türkiyədə çap olunur. Təkcə keyfiyyətini deyil, Teaspressin Azərbaycan şöbəsindəki tərcüməçilərin profesionallığını nəzərdə tuturam. Mükəmməl tərcümə edirlər. Bir də redaktorları çox savadlıdır. Mən onların kitabında heç vaxtı orfoqrafik səhv görməmişəm. Ara sıra, misal üçün, bir saat danışmışsınızsa, bir saatin içində iki dəfə ı eləsəz, heç bir problem yoxdur. Məsələ, tez-tez ı eləməkdədir ki, inşallah ki, onu ortadan qaldırarsınız. Nəzrin xanım deyir ki, bilmirəm, başqaları üçün necə olub? Mən gözəl danışmağı 5-ci sinifdən bəri səsdə oxuyaraq bərdiş eləmişəm. Hər şeyi xəyallə özümü səhnədə hər kəsin diqqətini üzərimdə hiss eləmişəm. Hamı soruşur ki, Azərbaycan dili müəllimi kim olub? Əhsən sizə, çox təqdir elədim. Vəfa xanım deyir, ildırım çaxır, yəqin ki, tezliklə internet və... Eləmi? Siz harada yaşayırsınız? Mən Xırdalanda yaşayıram, ildırım səs eşitmədim. Aysel xanım, çox təşəkkür edirəm. Şəhla xanım, siz YouTube-da Kamal Yaşarı dinləyəndən sonra əmin olun ki, fikriniz dəyişəcək. Həm də ki, mənim tapdığım audio kitab, orada bir xanım səsləndirir. Qoyun. Bilməm, orada görəcəksiniz yoxsa yox. Bir saniyə açılsın, göstərəcəm onu sizə. Məncə, siz mənim sözümə etibar eləyərsiniz. Mən onu bəyənib dinləyirəmsə, məncə qulaq asa bilərsiniz. Çünki özüm ciddi şəkildə qıcıqlanan adamam. Adicə, səsi yaxşı olsun. Bir dənə tələfizmdə CC desin, ya da ÇC desin, nə bilim, ya da kitab diliyilə oxusun, mən qıcıqlanıram və dinləmirəm. Səhv başa düşülməkdən qorxan insanlar var. Qorxmayın, əmin olun. Əgər siz insanların mental dəyərlərinə toxunacaq, duyğu və düşüncələrini əzəcək, təhqir eləyəcək bir şey demirsinizsə, narahat olmayın. Həcər xanım deyir ki, qədim sözlərdən istifadə eləməyi sevirəm, belə sözlər olan kitab hansısı məsləhət. Əgər siz qədim sözlər deyəndə, misal üçün, Osmanlı türkçəsini nəzərdə tutursunuz, Fars, Ərəb, hansını nəzərdə tutursunuz? O zaman götürün oxuyun Nizami Gəncəvinin əsərlərini və yaxud da Osmanlı türkçəsi Əhməd Cavadın əsərlərini oxuyun. Elə Cəfər Cabarlının özündə də var. Gəlin Məhməd Qulzadədən oxuya bilərsiniz. Bilinçaltının gücü əla kitabdır. Səkinə xanım deyəsən bizə kömək elədi, sağ olsun. Aysel xanım, sağ olun. Siyatəl Abbasova. Mən təşəkkür edirəm, Səkinə xanım. Xırdalanda, çox təəssüf ki, siz də Xırdalanda yaşayırsınız. Mən həmişə təəssüf edirəm. Mülayim yazıb ki, yorucu olmayan nitqinizlə əla webinar oldu. Mən təşəkkür edirəm, Aysun xanım, sizə və bütün iştirakçılarımızla dönə-dönə minnətdarlığımı bildirirəm. Hərçənd mən 20 dəqiqə danışmağı nəzərdə tutmuşdum. Hər zamanki kimi sözümə xilaf çıxdım və artıq 1 saat 9 dəqiqədir ki, danışıram. Fərdi inkişaf kitablarını Aysel xanım oxuya bilərsiniz. Amma həmişə gənclərə mən tövsiyə edirəm ki, çox da qapılmayın o kitablara. Bəzən insanı göyün 7-ci qatına qaldırıb, sonra birdən-birə reallığın içinə tulluyur. Ayılır ki, nə baş verdi? Mən təşəkkür edirəm, Hasil bəy, Nərgiz xanım, psixoloji kitablar. Bu an əzbərimdə yoxdur. Hərçənd çox oxuyuram. Gəlin belə eləyək. Mən bura bir nömrə yazacağım.
Bu Ayten Hanım'ın nömrəsidir. Aşağıda görün nömrə qeyd elədim. Mən yazdım ama Elmar Quliyev kimi çıxdı. Hə, o nömrəni mən yazdım. Ora Ayten Hanım'a yazın, mənim yadıma salsın. Bir siyahı yollayacağım sizə. Püstə Hanım, Nəzrin Hanım, Elmar Bey, mən sizə çox təşəkkür edirəm, var olasınız. Və çox xahiş edirəm bu webinarı mənə də yollamağı unutmayın. Hər birinizə uğurlar arz edirəm. Yaxşı danışmağı öyrənmək heç vaxt gec deyil. Özünüzə yaxşı baxın. Yazdığınız bütün xoş sözlərin hamısını oxudum. Minnətdaram, təşəkkür edirəm. Bunu necə yekunlaşdırmağı bilmirəm. Birinci dəfədir bu proqramla qoşulurum. Hə, stopu basmalıyam. Oldu, çox sağ olun, təşəkkür edirəm.